Önce məlumat tutdum ki, məsələn, Həsən ölü. Sonra başladı istintak. Yəni, Həsənin ölümündən sonra mənim orada əyilməyi, mənim orada belə deyək də, ikiyüzlü danışmağı, mənim orada onların ayağına yıxılmağı, mən bunu, yəni ölüm ondan üstün bilirdim. Siz bu tutuldu bizim iş tamamilə, yəni qarışdı. Yəni, orada da tuturandan sonra əlbəttə ki, onun başın tumarcası dövdülər ki, bir-iki də yumruq şillə vurdular. Deyim, Askero, Frances, Frances. Xan kəndində dedi sizə əzab əziyyətlər, Xan kəndində başladı da verməyə. Məsələn, hansı əzab əziyyətləri verirdilər? Məsələn, erməni xüsusiyyəti necə idi? Yox, orada mən sizə deyim ki, yəni məni təhqir eləyirdilər, yəni belə də soyundururdular, belə şeylər yox. Belə götürəndə elə, belə dəqiq deyəndə elə, başta kişi fasonda, kişiyə nə cür şiyənlə verir, o cür verir. Bunu döyürür, dubinka ilə vururdu, məsələ, aş saxladılar. Mən 105-107 kilo idim, o müddətdə oldum 55 kilo. Bax, belə yollarla da. Hə, da yoxsa deyim, yəni, indi o döymək bir-iki dəfə döydülər, burdular barmağımı, bastılar, qırdılar bu barmağımı, bu bir barmağımı, başımı. Yəni, onlar elə belə, indi bizdə də polisə düşürsən, polisə düşürsən, polis döyür. Yəni, mən o onların döyməyini mən, yəni, elə belə sayıram. Xan kəndində neçə il qaldı? Xan kəndində bir il, dekabrın 31-i Azərbaycan, məsələn, Azərbaycanların həmrəylik günü mühafizə nömrəsi verdilər, yanvar ayında da apardılar Şuşa türbəsinə.